Lənkəran şəhər icra hakimiyyətinin, ümumtəhsil məktəblərin müəllim və şagird kollektivlərinin, ziyalıların, ictimaiyyətin, kütləvi informasiya vasitələrinin və digər nümayəndələrinin qatıldığı bu tədbirdə ilk söz Lənkəran şəhər icra hakimiyyəti başçısının müavini, ictimai, siyasi və humanitar məsələlər şöbəsinin müdiri Vüsal Nəsilliyə verildi. O, Lənkəran şəhər icra hakimiyyətinin başçısı Talih Qaraşovun salamlarını tədbir iştirakçılarına çatdıraraq dünyaca məşhur general Həzə Aslanovun böyük vətən müharibəsində göstərdiyi misilsiz şücaətdən, qəhrəmanlıq lardan danışaraq qeyd etdi ki, onun rəşadəti bugün hamımız üçün böyük fəxarət, qürur yeri, and yeridir. Bugün Azərbaycan gəncləri həzi kimi vətənpərvər, igid, cəsur olmalı, vətəni onun kimi layiqincə qorumalıdır. Tədbirdə Böyük Vətən Müharibəsinin veteranı, Rayon Veteranlar Şurasının üzvü İsfəndiyar Bağrov, Azərbaycan Vətən Müharibəsi Veteranlar Birliyi Cənub Bölgəsinin sədri Əli Səfa Ağayev, N saylı hərbi hissənin əskəri Nahid Əliyev çıxış edərək bildirdilər ki, Həzə Aslanov 2-ci Dünya Müharibəsinin ən bacarıqlı, ən qüdrətli sərkərdələrindən biri olub. Onun müharibədə keçdiyi mətin və mübariz yol bugün gənclərimizin hərbi vətənpərvərlik tərbiyəsi istiqamətində böyük önəm daşıyan həyat məktəbidir. Tədbirin sonunda şəhər 3, 4, 5 və Stəmurdov kənd orta məktəblərinin gənc aslanovçuların hazırladıqları Həzi burada doğulub adlı kompozisiya göstərilib. Tünzalə Quliyeva, Rəşad Yusubov, Vüsal Ələkbərov, Lənkəran.